Rəsmi Yerevan Azərbaycanın 8 erməni hərbi əsri azad etməsini təsdiqləyib və onların adlarını açıqlayıb. Ermənistan Xarici İşlər Nazirliyinin məlumatına görə onlar Fransa Prezidenti Emmanuel Macron və Avropa Şurasının Prezidenti Charles Michel'in vasitəsiliyi ilə azad olunublar. Qeyd edək ki, fevralın 4-də onların Azərbaycan və Ermənistan liderləri ilə onlayn görüş olub. 8 hərbi əsir fevralın 7-sində Fransa təyyarəsi ilə artıq Yerevana gətiriliblər. Avropa Şurasının Prezidenti Charles Michel özünün Twitter səhifəsində bunu müsbət irəliləyiş adlandırıb və qeyd edib ki, Avropa Birliği regionda sabitlik və rifahı dəstəkləyir. Fransa Prezidenti Emmanuel Macron da Twitter səhifəsində bu addımı alqışlayıb və bu prosesdə əməyi olan diplomatlar və hərbçilərə təşəkkür bildirib. Azərbaycanın əsir və etkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası bəyan edib ki, Ermənistan əsgərləri humanizm prinsipi əsasında azad ediliblər. Komissiyanın məlumatına görə, Ermənistan tərəfi bunun əvəzində 1990-cı illərdə Qarabağda müharibədə öldürülmüş və kütləvi məzarlıqlarda basdırılması ehtimal edilən hərbi və mülki Azərbaycan vətəndaşları barədə məlumat verməlidir. Amma rəsmi İrəvandan hələlik bu barədə elə bir açıqlama verilməyib. Azərbaycan Prezidenti İlham Əliyev fevralın 4-də keçirilən telegörüşdə 1990-cı illərin hərbi qarşı durması zamanı ümumilikdə 3890 Azərbaycan vətəndaşının itkin düşdüyünü bildirmişdi. Erməni tərəfinin iddiasına görə Azərbaycanda hələ də onlarca erməni əsir saxlanır. Rəsmi Bakı isə dəfələrlə bəyan edib ki, hazırda Azərbaycanda olan erməni hərbçilərinin çoxu 2020-ci il 10 noyabr atəşkəs razılaşmasından sonra saxlandıqlarından hərbi əsir yox, terrorçu hesab olunurlar. Ona görə də Azərbaycanda mühakimə olunmalıdırlar. Azərbaycan saxladığı Ermənistan əsgərlərini ayrı-ayrı hissələrlə azad edir. Hazırda bütövlükdə Azərbaycanda neçə belə əsgər qalması barədə dəqiq rəsmi məlumat verilməyib. Azadlıq Radiosu Erməni Xidmətinin məlumatına görə Azərbaycan tərəfi bugünədək Ermənistana ümumilikdə 149 hərbi və mülki əsir qaytarıb. Qeyd edək ki, Azərbaycan 2020-ci ilin payızındakı 44 günlük müharibədən sonra 30 ilə yaxın erməni qüvvələrinin işğalı altında olan Qarabağın bir hissəsi və ətraf 7 rayonu öz nəzarətinə qaytarıb. Amma hələ ki, Bakı ilə Yerevan arasında yekun sülh müqaviləsi imzalanmayıb.